Rusiya Prezidenti Vladimir Putin Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının növbədənkənar virtual görüşündə çıxışı zamanı Qazaxıstandakı hadisələrdə dolayısı yolla qərbi ittiham edib. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatında heç bir rəngli inqilaba yol verməyəcəyini deyən Putin bununla bağlı tədbirlər gördüklərini də deyib. Rusiya liderinin açıqlamalarında ən maraqlı məqam KTMT liderlərinə etdiyi təklif olub. Kreml rəhbəri deyir ki, xarici müdaxiləyə qarşı birgə müqavimət tədbirləri hazırlansın. KTMT Təhlükəsizlik Şurasının Katibliyi Komitəsinə informasiya təhlükəsizliyi, terrorizm və ekstremizmlə mübarizə məsələləri üzrə profil işçi qrupları çərçivəsində KTMT-nin məsuliyyət zonasına xarici destruktiv müdaxilə cəhdlərinə birgə müqavimətlə bağlı təkliflərini təqdim etməsini tapşırmağın məqsədə uyğun olduğunu güman edirəm. Əsas odur ki, bizə qardaş ölkə olan Qazaxıstanın bu gün yaşadığı faciəli hadisələr gələcəkdə bizim üçün gözlənilməz olmasın və biz istənilən təxribata müqavimət göstərməyə tam səfərbər və hazır olaq. Rusiya liderinin bəyanatından görünən odur ki, Kreml KTMT və mümkün olacağı təqdirdə ona tərəfdaş ölkələr üçün xüsusi müdaxilə paketi hazırlayır. Yəni paket qəbul olunacağı halda Moskva istənilən qarşılıqlıq zamanı Qazaxıstan modelini digər KTMT üzvlərinə, hətta mümkün olacağı təqdirdə digər MDB üzvlərinə də tətbiq edə bilər. Həm 2-ci Qarabağ müharibəsi, həm də Ukrayna böhranından sonra bölgədə mövqeləri zəifləmiş Moskva üçün bu paket indiki halda həyati əhəmiyyət daşıyır. Maraqlı məqam odur ki, Amerika Birləşmiş Ştatlarında da Moskvanın sesini və ya ən azından buna bənzər təsir zonasını bərpa etmək istəyini başa düşürlər. Bununla belə Vaşinqton indiki halda nə Avropanın şərqində, nə də Ukraynada güzəştə getməyə hazırlaşır və belə addımın nə ilə nəticələnəcəyini çox yaxşı anlayır. Təsadüfi deyil ki, keçən ilin sonlarına yaxın Amerika Birləşmiş Ştatlarının dövlət katibinin müavini Victoria Nuland'ın Moskvanın sesini yaratmaq istəyir iddiaları ilə Kremlin nəbzini yoxlamağa çalışan Vaşinqton artıq bu iddiaları dövlət katibi Antony Blinkenin vasitəçiliyi ilə dilə gətirir. Məncə bu doğrudur. Fikrimcə prezident Putinin hədəflərindən biri Sovet İttifaqının keçmiş üzvləri olan ölkələr üzərində təsir sferasını bərpa etməkdir. Artıq dediyimiz kimi bu qəbul edilməzdir. Biz təsir sferaları olan dünyaya geri dönə bilmərik. Bu dünya müharibələrinə gətirib çıxaran qeyri-stabillik resepti, konflikt resepti idi. Biz buna qayıtmayacağıq. Görünən odur ki, Rusiya və Qərb arasında gərginlik MDB-nin məngəni arasında qalmaq riskini hər keçən gün bir qədər də artırır.